Məhdud məsuliyyətli cəmiyyət pərakəndə satış həyata keçirir və sadələşdirilmiş vergi ödəyicisidir. Bir il ərzində nəzarət kassa aparatı vasitəsilə 11 min, elektron qaymi faktura ilə isə 5 min manat məbləğində satış qeydə alınıb. Şirkət sadələşdirilmiş verginin ödəyicisi olmaq hüququnu saxlayırmı? Vergi məcəlləsinin 218.6.1-ci maddəsinə əsasən bu məcəllənin 218.5.9-cu maddəsinin müddəalarından asılı olmayaraq, pərakəndə satış qaydasında malların təqdim edilməsini həyata keçirən vergi ödəyicisi eyni zamanda toptan satış qaydasında malların satışını həyata keçirdikdə rüb ərzində elektron qayma faktura ilə rəsmiləşdirilməli olan əməliyyatların həcmi, ümumi ticarət əməliyyatlarının həcminin 30%-dən çox olmadıqda sadələşdirilmiş vergi metodunu tətbiq etmək hüququ saxlanılır. Eyni zamanda vergi məcəlləsinin 1 yanvar 2023-cü ildən qüvvəyə minmiş müddəalarına əsasən həmin məcəllənin 218.6.1 və 218.6.2-ci maddələrində göstərilən şərtlər ödənilmədikdə sadələşdirilmiş vergi ödəyicisi olmaq hüququ həmin hesabat rübündən sonrakı ayın 1-dən ləğv edilir. Qeyd olunanlara əsasən isə pərakəndə satış fəaliyyəti göstərən müəssisənin rüb ərzində elektron qayma faktura ilə rəsmiləşdirilmiş əməli olan əməliyyatlarının həcmi ümumi əməliyyatlarının həcminin 30%-dən çox olduğundan sadələşdirilmiş vergi metodunu tətbiq etmək hüququnu itirir və 2023-cü ilin ikinci rübündən etibarən mənfəət vergisinin ödəyicisi kimi fəaliyyət göstərməlidir.